Salamlayıram əziz xanımlar. Bir-birindən güzel kokteyli libaslarımız mağazamıza daxil olub. İstədim onları sizlere təqdim edək. Türkiyənin məşhur firması, Kafis firmasının məhsus məhsullarımızdır. Ölçü aralığı 42-dən 54-ə qədərdir. Geçirik təqdimata. Belə bir gözəl donumuz var. Həm gənc kilolu xanıma, həm orta yaş xanımlar daha rahatlığıyla buna istifadə edə bilərlər. Material olarak taftadır ve yukarısı ise barxıt materialındadır. Barxıtdır yukarısı. Ətək hissəsi ise tafta materialından hazırlanmışdır. Varatniklı belə bir daşları da var. Çok maraqlı görsənir. Əyində mən də sizə göstereyim. Çok güzel bir dondur. Digər bir donumuza keçid alaq. Belə bir gənc ve orta yaş xanımlar için güzel bir seçim olabilir. Həm tafta materialdan, həm də İtalyan ipeyindən hazırlanmış belə bir modelimizdir. Düyməli modeldir. Düymələr zümrüt qaşına bənziyir. Əyində möhtəşəm bir görüntü olur. Ölçü aralığı qeyd etdim, 42-dən 54-ə qədər. Buyurun əziz xanımlar, hər birinizi podiumda gözləyirik. Əziz xanımlar, ziyafətlərə özəl, bir-birindən gözəl libaslarımız mağazamıza daxil olub. Sizin üçün belə bir stend hazırladıq. Çox gözəl modellərimiz gəlib. Plisse modelimiz. Yuxarı hissəsi barxıt materialdan hazırlanıb. Bel hissəsində belə bir əl işi var. Qolları və ətək hissəsi plisse modelidədir. Ölçü aralığı 42-dən 52-ə qədərdir. Digər modelimizə keçid alırıq. Donumuz plisse modeldən ibarətdir. Çox möhtəşəm qollarının gözəlliyini göstərək. İşləməsi, yaxasında işləməsi, barxıt işləməsi var. Ölçü aralığı 42-dən 52-ə qədərdir. Buyurub gələ bilərsiniz.